Koç Bürcü, 9 Mart 2024-cü il. Sakit qalmaq asan olmayacaq. Əvvəla bu, işgüzar qoçlara aiddir. Bürcün bu cür nümayəndələri işdəki gecikmələrdən əsəb ola bilər. Bundan əlavə, uzun müddətdir bağlanmış müqavilələrin pozulması mümkündür. Buna yumorla yanaşmaq da çətin olacaq. Gün iş üçün çox əlverişli olacaq. Bugün mürəkkəb işlərə başvursanız, yəqin ki onların öhdəsindən tez gələcəksiniz. Çox səy göstərdiyiniz bir məsələdə əsl sıçrayış istisna edilmir. Buğa bürcü 9 Mart 2024-cü il. İşgüzar ünsiyyət, əməkdaşlıq etmək istədiyiniz insanlarla görüşlər üçün əla gündür. Ola bilər ki, sizə sərfəli şərtlərlə yeni iş və ya uzun müddətli əməkdaşlıq təklif olunsun. Bugün bağlanan sövdələşmələr əhəmiyyətli gəlir gətirə bilər. Gün sənədlərlə işləmək və təşkilatı məsələlərini həlli üçün də əlverişli olacaq. Burada heç bir çətinlik olmayacaq və nəticə gözlədiyinizdən də yaxşı ola bilər. Şəxsi münasibətlərdə yaxşılığa doğru dəyişikliklər mümkündür. Bugün yaxınlarınızı xüsusilə yaxşı başa düşəcəksiniz. Əkizlər bürcü 9 Mart 2024-cü il. Öhdəsindən gəlmək asan olmayan tapşırıqları yerinə yetirməli olacaqsınız. Bugün yaxşı həll yolları üzdə yatmayacaq, ancaq onları mütləq tapacaqsınız. İxtiraçılıq və başqalarının qaçırdığını fərq etmək bacarığı faydalı olacaq. Gün xoşuna gəlmək istədiyiniz insanlarla görüş üçün münasibdir. Çətin olmayacaq, sadəcə olaraq intuisiyanızın sizə dediyini edin və deyin. Dostluq əlaqəsinin və ya romantik münasibətlərin başlanğıcı mümkündür. Onlar ahəngdar şəkildə inkişaf edəcək və əlbəttə ki, çoxlu müsbət emosiyalar verəcək. Xərçəng bürcü 9 Mart 2024-cü il. Öyrənməyə başlamaq və ya əvvəllər çox çətin görünən bir şeyi anlamağa çalışmaq üçün yaxşı gündür. Marağınız və təfərrüatlara olan diqqətiniz sayəsində siz digərlərindən əvvəl bəzi dəyərli məlumatları alacaqsınız. Bunu kiminlə paylaşacağınızı intuisiyanız sizə deyəcək. İctimai çıxışlar eləcə də sizin üçün bəzi vacib iş görüşləri yaxşı keçəcək. Yeni tanışlıqlar qazanmaq sizin üçün asan olacaq. Çoxları sizinlə dostluq etmək istəyəcək. Əvvəllər sırf formal olan münasibətlər indi daha isti və rahat ola bilər. Şir bürcü 9 Mart 2024-cü il. Sizi maraqlandıran şeylərə diqqət yetirin. Çoxdan yaranmış ideyaları həyata keçirmək şansı olacaq. Çaşqın qalmamaq və doğru anı qaçırmamaq vacibdir. İntuisiyanıza qulaq asın. Vaxtı gələndə mütləq sizə xəbər verəcək. Pulla bağlı hər işdə diqqətli olmalısınız. Lazımsız şeyləri almağa tələsməyin, kredit götürməyin və ya özünüzü digər maliyyə öhdəliklərinə bağlamayın. O zaman gün uğurlu olacaq. Müsbət tendensiyaların təsiri xüsusilə sevgi münasibətləri sferasında nəzərə çarpacaq. Qız bürcü 9 Mart 2024-cü il. Gün parlaq, maraqlı və ruhlandırıcı olacaq. Sizin üçün xüsusilə perspektivli görünən planların həyata keçirilməsi üçün əlverişli şərait yaranacaq. Köhnə tanışlar kömək etməkdən məmnun olacaqlar. Bu yaxınlarda ilk dəfə tanış olduğunuz insanlar kənarda durmayacaqlar. Nəqd pul daxil olmaları, o cümlədən gözlənilməz mənbələrdən hədiyyələr ola bilər. İş və ya yeni iş ortağı axtarışında olan qızlar üçün gün yaxşı keçəcək. Günün ikinci yarısı səyahətlər, xüsusən də romantik səfərlər üçün əla vaxtdır. Tərəzi bürcü 9 Mart 2024-cü il. Əvvəllər yaranmış problemləri tez həll edəcək və son vaxtlar yığılan çətinliklərin öhdəsindən gələcəksiniz. Ola bilər ki, başqalarının işlərinə qarışmalı olacaqsınız. Amma siz buna o qədər nəzakətlə və incəliklə edəcəksiniz ki, heç kim sizdən inciməyəcək. İşgüzar əlaqələri gücləndirmək imkanı yaranacaq. Həddindən artıq işləməyin. Günorta yəqin ki, işləri bir kənara qoyub dincəlmək istəyəcəksiniz. Belə bir fürsətiniz olacaq. Bu zaman yaxınlarınızla vacib söhbətlər planlaşdırmayın. Ümumi dil tapmaq həmişəkindən bir qədər çətin olacaq. Əqrəb bürcü 9 Mart 2024-cü il. Gün çox uğurlu olacaq. Bir çox işlərdə uğur qazana biləcəksiniz. Təcrübəniz faydalı olacaq. Onun sayəsində siz səhv etməyəcəksiniz və istədiyiniz nəticəni tez əldə edəcəksiniz. Vaxtıyla sizə vacib xidmətlər göstərmiş insanlara kömək etmək imkanı yaranacaq. Qohumlar və sizi yaxşı tanıyanlar həmişəkindən daha tez-tez məsləhət alacaqlar. Diqqətinizi maliyyə məsələlərinin həllinə yönəldə bilərsiniz. Burada intuisiya
intuisiyanıza güvenmek lazımdır. O hatta pula geri ciddi münasibet besleyen əqrəblere ne edeceğini söyleyecek. Oxatan bürcü 9 Mart 2024 il. Her şeyi bir anda etmeye çalışmayın. Devamlı hareket edin. Temkinli olmağın ve lazımsız telaştan kaçmağın məsləhət görüldüğü günlerden biridir. Bir çox vacib kararları özünüz vermeli olacaksınız. Bu asan olmayacak ama edə bilirsiniz. Uzun müddət əvvəl əldə edilmiş biliklər faydalı olacaq. Ətrafınızdakı insanlar sizi xoşa gəlməz şəkildə təəccübləndirə bilər. Hətta adətən yaxşı münasibət qurduğunuz insanlar belə sizi səhv başa düşə, izahat tələb edə və sizi tənqid edərək əhvalınızı poza bilər. Amma ciddi fikir ayrılıqlarının qarşısı alınacaq. Oğlak bürcü 9 Mart 2024 il. Xüsusilə günün ilk yarısında sakit qalmaq asan olmayacaq. Bu zaman xırda şeylərdən və hər hansı bir məsələ ilə bağlı həmşəkindən çox narahat ola bilərsiniz. Tanışlar sizə dəstək olmağa və müsbət əhval ruhiyə qazanmağınıza kömək etməyə çalışacaqlar. Qeyri-adi təkliflərdən və ya maraqlı tədbirlərdə iştirak etmək fürsətindən imtina etməyin. Günün ikinci yarısı əvvəllər başlayan işlərin yerinə yetirilməsi, eləcə də təşkilatı məsələlərin həlli üçün münasibdir. Sənədləşmə ilə bağlı heç bir çətinlik olmayacaq. Dolça bürcü 9 Mart 2024 il. Diqqətli olun, bugün yəqin ki, çox faydalı şeylər öyrənəcək və dəyərli məlumatlar alacaqsınız. Heç vaxt çox diqqətlə dinləmədiyiniz insanlar tərəfindən maraqlı məlumatlar paylaşıla bilər. Təəccüblüdür ki, adətən nə etdiklərini düşünməyənlər sizə ən vacib şeyləri söyləyəcəklər. Gün iş üçün əlverişli olacaq. Gözlədiyinizdən daha çox işlər görəcəksiniz. Lakin sizin prioritetlərinizi düzgün təyin edəcək və xırda şeylərə vaxt itirməyəcəksiniz. Lakin siz prioritetlərinizi düzgün təyin edəcək və xırda şeylərə vaxt itirməyəcəksiniz. Gözlənilməz gecikmələr və ya ciddi çətinliklər olmayacaq. Balıqlar bürcü 9 Mart 2024 il. Günün başlanğıcı çətin ki, mübahisə olmadan keçsin. Həmkarlarla və rəhbərliklə razılığa gəlmək həmşəkindən daha çətin olacaq və xüsusilə diqqət yetirməyə dəyməyən xırda şeylərlə bağlı çoxlu mübahisələr olacaq. Ancaq zamanla hər şey yaxşılaşacaq. Yəqin ki, nüfuzlu insanlar sizi dəstəkləyəcək. Günün ikinci yarısı tamamilə fərqli olacaq. Asan, xoş və məhsuldar. Gözlənilməz səfərlər və görüşlər mümkündür. Bəzi balıqlar kəsdikləri əlaqələri bərpa edəcəklər.